Bütün prezident aparatındaki insanlar, deputatlarımızın bazıları hala başında Rus zadı kalıp ideyası. Ben demirəm Rus'un bizim düşmanımızı. Kenarda dur. Düşmənçəliyi öz eləyir Rus bizə qarşı. Biz heç kəsin düşməni deyilik. Heç kəsin torpağında gözümüz yoxdur. O erməninin torpağı da bizim doğur. Biz onu hələ istəmirik. Lazım olsa erməni, səni Yerevandan qovacaq ha. Sən elə bilmə ha. Sən bu milləti yaxşı tanı ha. Sən qanından qorxan bir millətsən, səni tanıyıram mən. Sənin üstünə yava ilə geçsəm qorxundan orada öləcəksən erməni. Bəsdir. Rus fışqıracaq, mənim üstümə gələcəksən. Köpək oğlu, sən bilməlisən ki, ömrü boyu sən burada yaşayacaqsan. Özə sən mənlə qonşu yaşayacaqsan. Sən ərdərik, biz yox elərik. Həqiq deyiləm. Sən, Daşıraq Sütün Partiyasının dediyi, o xaricdən gələn pullarla, onu bunu üstümüzə fışqırma gələn, otu yerində, yerini bil. Başından yuxarı hoplanma, Paşinyansan, nə zibilsən sən. Sən ağlını top elə, yazıqdır, millətini də qırdırma. Qıracaq, qıracaq, mən sənə deyirəm. Qıracaq, inan deyirəm erməni. Biz sizi yer üzündən siləcək və sizin xəritəmizə qarışdıracaq torpağınızı. İrəvanı İrəvan eləcək. Tarixi get, onu tarixçilərə deyir ki, Ruslar görünə qarşı. Ona tərəf dururlar erməniyə. Utanmırsınız əsr. Politologsan, sən özünü bir kişi mi sayırsan, ayır olsun. Kişi mi sayırsan sən? Ayıbdır. Düzünü deyin, əsr. Ermənilər yalan deyir, bunlar da onun dalınca həmən yalan deyir. Mən gördüyüm şeyi, bunlar tərsinə danışır. Gördüyüm şeyi mənə tərsinə danışırlar. Ermənilər gəlib, bizim rayonlarda, kəndlərdə gəlib andosnalar daşların üstündə xaç axtarırdı. Xaçın əyağını bilinir də, uzadır da, edir erməni xaçın. Hə, bizim başımızdan onu. Biz də belə çox mülayim milləti, başqa millətə münasibətimiz, biz insanıq. Bizim dinimiz də ona yol verməz. Onların dini də faşist dinidir. Onlar bütün siyasətlərini kimçədə qururlar. Onların kimçəsi də vicdansızdır.